Bugün Azərbaycan Silahlı Qüvvələri günüdür. Rəşadətli Azərbaycan ordusunun yaradılmasından 105 il ötür. Azərbaycanda müasir ordu quruculuğuna ötən əsrin 70-ci illərindən başlanıb. 1969-cu ildə Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəlməklə milli zabit kadrlarının hazırlanmasını hədəf seçib. Bakıda Cəmşid Naxçıvansk adına hərbi məktəb açılıb. Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən sonra ölkədə peşəkar ordu quruculuğunun əsası isə 1993-cü ilin sonlarında qoyulub. Ordu quruculuğu sayəsində Ulu Öndərin strateji siyasətini Prezident İlham Əliyev uğurla həyata keçirir. Azərbaycan tarixində silahlı qüvvələrin yaradılması günü artıq 3-cü ildir ki, böyük zəfərlə qeyd olunur. Bugün Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusunun siyasına daxildir. Ordumuzun arsenalında ən güclü müasir silah və texnikalar var. Orduda islahatların aparılması, yeni komando briqadalarının yaradılması, xalqımızın təhlükəsiz yaşaması naminə ali rəhbərliyin dövlətimizin müdafiəsinə ayırdığı diqqətin nəticəsidir. İki ay əvvəl Ermənistan-Azərbaycan sərhədində Laçın sərhəd buraxılış məntəqəsinin yaradılması Azərbaycan ordusunun gücünün göstəricisidir.